İlham Əliyev. İlham Əliyev ve Putin arasında danışıq olubdu. İlham Əliyev bugün Putin'le xahiş edib ki, seferberlik zamanı Rusya qeydiyyatında olan vətəndaşlık almış ne kadar Azerbaycanlar varsa hamısını müharibiyyə cəlb etsin. Ve Putin'le İlham Əliyev arasında razılığa gəlinibdir. Rusya'dan Azerbaycan'a Azerbaycanların axınının karşısını almaq için, kütləvi axının karşısını almaq için basıp qırdıracaklar. Maksimum 2 gün ərzində öz adamlarına göre saxlayıblar. Biletler, dolar, birisi de pullu adamlarla sipariş edilir, kapısına gəlir. Yəni, öz adamlarına, özlerinin bəzi daşınacak sərbətlerine göre 2 gün havalimanı açıq olacak. 2 gündən sonra Azərbaycana hava yolları, quru yolları hamısı bağlanacak. Təkcə dənizdən yük gəmilərinin yük daşıması açıq olacak. Yəni hava yolları tamamilə 2 günə bağlanacak. Sadəcə öz adamları, öz əmlakçıları, qızılı, nə isə var daşınası da ona görə 2 gündə bizdə məmur balalar da çoxdur. Deməli, 1 saat bundan qabaq, bu başka haberdi ha. Tacirdin Süpam.